Azərbaycan Müdafiə Nazirliyi məlumat verir ki, Azərbaycan-Ermənistan sərhədində baş verən təxribat Ermənistan ordusunda ciddi təşvişə səbəb olub. Ermənistan ordusu hələ də etkilər barədə rəsmi məlumat verməkdən boyun qaçırır. Bu da erməni sosial şəbəkə istifadəçilərini və mediasını ciddi narahat edir. Erməni sosial şəbəkə istifadəçisi Diana Arturyanın yazdığına əsasən, hazırda cəbhədə dəhşət baş verir. O, öz postunda yazaraq deyir ki, qardaşım oradadır, mənə zəng edib bildirdi ki, ölü və yaralı sayımız hədsiz çoxdur. Qospitallar dolub, 70 ölü, 300 yaralı olduğu bildirilir. Amma bu da yalandır. Ona görə ki, qardaşım gözləri ilə 3 hərbi yük avtomobilinin cəsədlə dolub getdiyini görüb, ölü sayımız 200-dən çox olmalıdır. Mən bilmirəm nə idim. Qardaşımla da əlaqəni itirmişik. Hökumət isə susur deyə Arturyan öz statusunda yazıb.